Son dövrün meşhur müğənnisi Nəfəs her şey daxil verilişində qonaq olub. Biqaz xəbər verir ki, veriliş vaxtı aparıcı Tarix Əliyev müğənninin yalanını ortaya çıxarıb. Sənin ilk duet ortağın Talib Tali olunmuş. Amma hamıya deyirsən ki, ilk duet Akşin Fatih ilə oxumusan. İndi mənə Talib Tali deyir məsələni, deyərək müğənnidən açıqlama istəyib. Talib Tali söhbətə qoşularaq bildirib ki, Nəfəsə ilk dəstək olanlardan biri odur. Mənə dostumuz Nicat məsləhət gördü ki, belə bir müğənni var. Mən də qulaq astım, səsinə xoşuma gəldi. Bildim ki, nəsə alına bilər. Konsertimdə arxada bek vokal kimi oxudu. Sonradan duet də fikirləşdik ki, bir yerdə işləyək. Amma Nəfəs birdən-birə yoxa çıxdı. Nəfəs də həmkarının dediklərini təsdiq edərək bildirib ki, onun sənətə gəlməyində ilk dəstək Talib Taleydən olub.